Sen varsan bende dört mevsim, ömrümde bahar. Bize sabretmeyi Salam hörmətli müştərilər. Sizə öz iftar setimiz haqqında məlumat verim. Salam hörmətli müştərilər. Sizlərə iftar setimiz haqqında məlumat vermək istəyirəm. Deməli, iftar setimizə nələr daxildir? Bir ədəd köz üzərində bişmiş tabaka, yəni toyuq, yanında 4 nəfərlik kartof firi və başlanğıc olaraq mərci şorbası 4 nəfərlik və yanında salat olaraq turşu təqdim edirəm. Və ondan da əlavə sizlər üçün bir ədəd Pepsi 2 litrlik məkanımızın yerini inşallah öz videomuzda paylaşacağıq. Bu setin qiyməti 25 manatdır. Allah tutduğunuz orucları inşallah qəbul etsin. Sağ olun, təşəkkür edirəm.